Salamlar, vaxtınız xeyir olsun. Mən Adgözəl Akşin, insan psixologiyası metodisti. Bugünkü mövzumuz ondan ibarət olacaq ki, bəzi insanlar xarakterlərinə görə və bir elm əsəri var və loru çıxsa da və belə şablon kimi adətən bunu çox adam eşitibdi. Saman altdan su yeridən. Bu tip insanlara adətən münasibətin ən şirin yerini anidən tərk etmək lazımdır. Heç nə bilmədən, heç nə görmədən. Sanki intiqam alarcasına. Niyə? Bəzən deyilir, intiqam alsan zəifsən, yaxud sən pissən. Əsla elə deyil. Niyə? Çünki bəzi insanların haqq etdiyi o haqsızlıqların cavabı budur. Xüsusən də bu hansı tipli insanlarda daha çox olur, bu hansı ki saman altdan su yerdən söhbəti, bipolyar xəstəliyi daima olaraq qaymaq kimi olan insanlar. Ki bu xəstəlikdən daimi əziyyət çəkirlər, amma müalicə də olunmurlar. Və qarşı tərəfə çox qeyri-etik əsasında, yəni səni lox yerinə qoyum, sən bu qəhri çək. Gah sən pis olursan, gah yaxşı olursan. Qarşı tərəf hara qədər getsin? Nədir bunun səbəbi, nədir? Sən dəyişkənliyin ucbatından cəmaat bunu niyə çəkməlidir ki? Kimsən də sən? Hə, indi biri birini sevir, o onu, bu bunu. Hə, səni nifrət edirəm. Sənə zəhləm bilir artıq. Çünki yorucusan. Kimi düşüncələr yaranır zamanla. Çünki insan da bu da heyvan deyil ki. Ya da çox qeyri-etik əsasında haqq olanıdır. Gelib bir məsələ var, deyirsən eşşəksən, qarşındakında. Nerə düşünürsən? Bara qədər qəhri çəksin. Nə bir yaxşı münasibət demirsən, nə bir gah yaxşı, gah pis, gah yaxşı, gah pis. Bu adamın da türklərin sözü kimi ayaqları yanır. Beyni yanır. Və yanan sən beyinə irəli zamanda dərman ola bilmərsən. O da atıb gedəcək səni. Və xüsusən də bu tip insanlar daima nə müalicəsi, nə terapiyası, nə seansı, konferansıza da getmirlər ki, hər hansı başqa bir təlimə ki, dəyərləndirsinlər, bundan vəziyyətdən çıxsınlar. Xeyr. Qarşındakına səni daimi əziyyət edəcəm. Səni yoracam. Kimi düşüncə tərzləri ilə irəli edilir. Çalışın bu tip insanlardan uzaq olun. Bu tip insanlarla nə bir münasibət qurmaq olmaz, nə hər hansı bir ciddi meyarda, ciddi aspektdə bir fikir formalaşdırmaq olmaz. Bu tip insanlar daima yorucu olurlar. Xəstəliklərini də belə deyim sizə, yəni xəstəliklər o dərəcədə qabarıq olur ki, qəbul etmirlər. Amma fərqindədirlər. Fərqində hiss edirlər. Çalışın diqqətli olun, bu tip insanlardan uzaq olun. Bu qədər. Seanslarımız əyani və onlayn şəkildə həyata keçirilir. Şəxsi mesaj bölməsinə seanslara qoşulmaq üçün yaza bilərsiniz.